Binəqədi rayon polis idarəsinin sabiq müstəntiqi Sadiq Həsənov 4 milyon 100 min manatlıq dərəduzluq cinayətində ittiham olunur. Kanal 13 xəbər verir ki, bu barədə Günün Səsi İnfo hüquq mühafizə orqanlarındakı mənbəyə istinadən bildirib. Məlumata görə, Sadiq Həsənov bu pulları müxtəlif şəxslərdən, o cümlədən polis orqanlarındakı həmkarlarından biznes adı ilə alıb. Onun dələduzluq əməlinin üstünü isə pul verdiyi həmkarlarından biri açıb. İfşa olunmaq təhlükəsini görən Sadiq Həsənov Amerikaya qaçıb. Keçmiş müstəntiqin əməlləri barəsində geniş materialı Günün Səsi İnfo təqdim edəcəyini elan edib.